sağlam gün, ay. Sağlam gün, ay canlı-canlı qarşınızda və bizə Ömür Klinikasının sponsorluğu ilə baxırsınız. Gününüz, ayınız hər zaman sağlam olsun. Elə yeri gəlmişkən, hal-hazırda studiyamızın qonağı da Ömür Klinikasının rəhbəri, dəyərli Tansu xanımdır. O Tansu xanım ki, Almanya'da təhsilini davam etdirib, çalışıb, həkim-ginekologumuz Ömür Klinikasının rəhbəri. Xoş gəlmişsiniz. Xoş gördük, Günay xanım. Hər zaman efirlərinizdə belə şux olasınız, pozitiv olasınız. Təşəkkür edirəm. Biz də bu günləri çalışacağıq, hər zamanki kimi maksimum dərəcədə maarifləndirək. Əslində, qaynar xəttimiz hal-hazırda ekranlarınızdadır. Bir fürsət yaratmışıq sizə sağlam gün ay ailəsi olaraq. 055-254-0106 nömrələrinə yaza bilərsiniz. Onu bax, bu hal-hazırda mən oxuyacağım o mesajlarınızı. Və eyni zamanda Instagram səhifəmizdə aktivdir, sağlam gün ay ATV. Artıq oraya yazanda əməkdaşlarımız mənə sizin suallarınızı çatdıracaqlar və mən canlı-canlı o suallarınızı həkimimizə səsləndirəcəm. Və dediyim kimi, ilk həkim qonağımız Ömür Klinikasının rəhbəridir. Və bilirsiniz, Ömür Klinikasında hal-hazırda çox gözəl check-up-lar var. Mən sizə təşəkkür edirəm, doktor. Xoş ki, sizin vasitənizdə bunu biz izləyicilərimizə, xanımlarımıza, bəylərimizə, çünki terapevtik check-up-ımız da var. Bəli. Çatdıra bilmişik, müraciət edirlər. Check-up müayinəsinə gəlmişkən digər xəstəliklərini də aşkar eləmişik. Yəni, davamlı olaraq müalicə proqramına almışıq. Bəli, nə xoş ki, necəsə, nə formadasa biz patientlərimizə, izləyicilərimizə köməkçi ola bilmişik. Nə gözəl, mən sizə işlərinizdə uğurlar arzulayıram. Elə hal-hazırda ekranlarınızda da görürsünüz bu check-up müayinələri. Birazdan bu haqda geniş və ətraflı məlumat verəcəm. Onu söyləyim ki, Ömür Klinikası Əhməd Rəcəbli 1-14 küçəsində yerləşir. Əlaqə nömrəsi 050-323-3556, 050-671-8595 və şəhər nömrələri aktivdir. 464-86-08, 464-86-09 və 464-86-10. Uşaqlıqdan kənar hamiləlikdən danışırıq bugün. Hansı formalarda olur? Ümumiyyətlə, hamilə qalan xanımlar nələrə diqqət etməlidirlər? Ekranı yaxın əyləşin. Əgər hamiləliyi planlaşdırırsınızsa, və yaxud da artıq övladınız var, ikinci, üçüncü övladı düşünürsünüzsə, düşünürəm ki, bu mövzu sizin üçün də çox aktual olacaq. Həmçinin də elə reproduktiv sağlamlığına dəyər verən xanımlar da bu mövzu ilə bağlı fikirləri dinləsələr, düşünürəm ki, onlara çox lazım olacaq. Fərqi yoxdur, siz hamilə qalmaq istəyirsiniz, yaxud yox. Uşaqlıqdan kənar hamiləliyi necə bilmək olar? Ümumiyyətlə, nədir bu? Günay xanım, çox aktiv bir mövzudur, aktual mövzudur. Ümumiyyətlə, mövzunun aktuallığı nədən irəli gəlir? Bu şikayətlə, bu patologiyayla tez-tez müraciət edən pasiyentlərdən və yaxud da ki, bu haqda hər hansı bir bilgisi olmayan pasiyentlərdən irəli gəlir ki, biz çalışırıq istər sosial şəbəkə üzərindən, istər də sayənizdə efir üzərindən məlumatı çatdıraq. Normal hamiləlik, yəni bir xanım əgər hamiləliyi planlayırsa və yaxud da ki, təsadüf bir halda hamiləliyi baş tutubsa, normal hamiləlik uşaqlıq daxilində, yəni uşaqlığın daxili qatında, endometriumda inkişaf edir. Amma mayalanma, bilirsiniz ki, uşaqlıq borularında baş verir. Yumurta hüceyrəsi avulyasiya olunur, yumurta hüceyrəsi orada mayalanır və embriyon gəlir düşür uşaqlığın daxili qatına. Endometrium burada başlayır inkişaf etməyə. Bu artıq sağlam, normal hamiləliyin başlanğıcıdır. Amma nə təəssüf ki, bəzi hallarda həmin bu mayalanmış yumurta hüceyrəsi gəlib o endometrium qatına düşə bilmir. Səbəblərini də irəli dəqiqələrdə açıqlayacağım ətraflı şəkildə. Və bu hamiləliyi, həmin o embriyon ya qalır həmin o boruda, harada ki mayalanıb, orada inkişafını davam etdirir. Hansı ki, biz buna boru hamiləliyi söylüyoruz. Bəli, buna boru hamiləliyi deyirik. Amma uşaqlıqdan kənar hamiləliyi anlayışını duymuş, eşitmiş və yaxud da keçirtmiş hamilələr və yaxud da ki, izləyicilər var ki, hansılar ki, düşünürlər ki, uşaqlıqdan kənar hamiləlik sadəcə boru hamiləliyidir. Xeyir. Nədənsə belə bir səhv düşüncə var. Əslən, mən də elə düşünürdüm. Çünki ən çox eşitdiyimiz məhz boru hamiləliyi yaşandı və artıq hamiləlik davam etmədi deyə belə bir diagnozlarla üzə gələn xanımların o hekayələri üzrə. Çünki daha çox, ən çox qarşılaşdığımız boru hamiləliyidir. Nəyə görə? Az əvvəl dediyim kimi, mayalanma borularda gedir ona görə.
Amma ki, uşaqlıqdan kənar hamiləlik uşaqlıq yumurtalıqlarında da baş verə bilər, uşaqlığın boynunda da baş verər, servikal hamiləlik buna deyirlər. Hətta keysəriyyə kəsində skar hamiləlikdirlər. Keysəriyyə kəsində belə yapışıb qala bilər o embriyon, həmin maylanmış yumurta hüceyrəsi orada belə qala bilər. Hətta bunu da bəlkə də bilmirəm, izləyicilər bilərlər, bilməzlər. Bu da çox nadir hallarda rast gəlinən bir haldır ki, ginekoloji, yəni uşaqlıq yumurtalıq aparatından kənar belə qarın boşluğunda peritona yapışmış, inkişaf etmiş hamiləliklərlə də qarşılaşmışıq. Bu tamamilə artıq belə deyək, diaqnozu çox çətin qoyulan bir haldır. Amma digər hamiləliklərdə istər boru hamiləliyi olsun, istər yumurta hamiləliyi, yumurtalıq hamiləliyi olsun, istər serviks hamiləliyi, uşaqlıq boynu hamiləliyi olsun, bu hallarda diaqnozunu tez bir zamanda müraciət edilsə, diaqnozunu ultrasəs müayinəsi vasitəsilə qoymaq olur. Doktor, əgər diaqnoz vaxtında qoyulsa, vaxtında müraciət edilsə, bu hamiləliyin davam etmə şansı varmı, yoxsa dayandırılmalıdır? Yox, təəssüf ki, bu hamiləlik sonlandırılmalıdır. Yəni, çünki qadına zərər vurmasın deyə vaxtında müraciət lazımdır. Bu hamiləlik sonlanmalıdır. Çünki normal hamiləlik inkişafı sağlam hamiləliyin, dölün sağlam inkişaf etməsi üçün onun uşaqlığın daxili qatında, yəni endometriumda inkişaf etməsi lazımdır. İstər boru hamiləliyi olsun, zaten bir çox hallarda həmin o hamiləlik inkişafdan özü dayanır. Amma boru hamiləliklərində ən çox rastladığımız situasiya budur, hal budur. Boru hamiləliklərini inkişaf edə bilər. Amma o onun öz yeri deyil axı, inkişaf olunması qat deyil. Ona görə bu, gələcək anaya, hamiləyə həyati təhlükə göstərir. Vaxtında müraciət olunmasa, müdaxilə olunmasa, həmin o embriyon kəsəsi, uşaqlı, belə deyək, döl kisəsi partlaya bilər və çox ağır qanaxma səbəbindən ananın sağlamlığına zərər getirə bilər. Çox incə bir məqama toxundu hal-hazırda. Doktor, əziz xanımlar, xüsusən də hamiləliyini bilənlər və yaxud da hələ hamiləliyindən şübhə edən xanımlar vaxtında həkimə müraciət etmək lazımdır. Çünki dəfələrlə mən ətrafımızda olan insanlardan, hamiləlik yaşayan insanlardan, məhz boru hamiləliyi, mən nəyə görə söylədim ki, ən çox onu eşidirik və eyni zamanda da uşaqlıqdan kənar hamiləliyin digər növlərini hal-hazırda doktorumuz Tansu Məmmədzadə sadaladı. Bax, onlardan hər hansı birini yaşayan xanımların həyati təhlükəsi var və dəfələrlə olub ki, çox ağır nəticələrə kimi gətirib çıxarıb, həmin xanımların komaya düşməsinə və yaxud da, əstəğfurullah, yəni həyatın bəli, letal sonluğa da gətirib çıxara bilər, bu dərəcədə təhlükəli bir haldır. Yəni, qorxutmaq deyil məqsədimiz, təbii ki, marifləndirməkdir. Vaxtında məlumatlandırmaqdır, bəli. Sadəcə nəyə görə hər zaman biz bunu vurguluyuruq ki, vaxtında müraciət etmək lazımdır. Bəlkə də indi belə bir sual yaranar tamaşaçılarımızın ağlında. Ümumiyyətlə, normal gedən hamiləliklə, uşaqlıqdan gedən, yəni uşaqlıq daxili gedən hamiləlikdən, uşaqlıqdan kənar gedən hamiləliyin ilkin etaplarda, ilkin həftələrdə, 3 həftəsi, 4 həftəsi, 5 həftələrində, ilkin həftələrdə simptomları eynidir, əlamətlər eynidir. Yəni, uşaqlıqdan kənar hamiləliyin başlanğıcını normal hamiləliyin başlanğıcı ilə ayırt etmək çox çətindir. Hələ-hələ bir xanım, əgər müalicə alırsa, heç hamiləlik yaşamayıb, ilk hamiləlidir və yaxud da ki, müalicə nəticəsində hamilə qalıbsa, təsadüf nəticəsində hamilə qalıbsa, ev şəraitində elementar bir hamiləlik testi ilə hamiləliyin pozitiv olduğunu görür. Yəni, təyin edir, artıq hamilə olduğunu anlayır. Eyni şəkildə də toksikoz əlamətləri olur daha əvvəl dediyimiz kimi, ürək bulanma, halsızlıq, qoxuya, iyə, yeməyə və s. həssaslıq artması. Yəni, normal hamiləlikdə bir qadının, bir xanımın yaşaya biləcəyi bütün əlamətlər yaşanır. Normal hamiləlikdə necə? Bütün adət gecikməsi varsa, necə pozitiv elementar hamiləlik testi varsa, ürək bulanma halsızı halları varsa, uşaqlıqdan kənar hamiləliklərdə də bu hal var. Ona görə əsasən ilk hamiləlikləri nəyə görə vurguluyoruq? Çünki sizin də dediyiniz kimi, qeyd etdiyiniz kimi məlumatsız olduqlarına görə. Düşünürlər ki, belə də olmalıdır. Bəli, ona görə müraciət... Hamiləyəm deyə bu proses baş verir. Müraciət etməklə biz nəyi təsdiqləyirik? Bir də bunu da buradan vurgulamaq istəyirəm ki, doğru bilinən böyük bir yanlış var ki, ilk dəfə hamiləliyini bilən kimi, yəni erkən həftələrdə ultrasəs müayinəsinə düşmək zərərlidir. Xeyr, ultrasəs müayinəsinin heç bir zərəri yoxdur. Ultrasəs müayinəsi bu dalğalar vasitəsilə
biz hamiləliyin əksini monitorlarda görürük. Yəni ki, burada şua yoxdur, burada bir belə deyək, uşağa və yaxud da ki, dölə və yaxud da ki, anaya zərərli bir tərəfi yoxdur. Ki, çünki bütün hamiləliyi ultrasəs müayinəsinin vasitəsilə biz təqib edirik. Erkən həftələrdə ultrasəs müayinəsinə düşərək biz uşaqlıq daxilində döl kəsəsini gördük mü, artıq rahatlayırıq ki, bu uşaqlıqdan kənar hamiləlik deyil, normal ana bətnində dediyimiz, yəni endometriumda inkişaf edən bir hamiləlikdir. Bax, bu dəqiqə danışırsınız və mən biraz bir neçə il bundan öncəyə qayıdacağım. Gülnarə Sultanqızı ruhu şad olsun, Allah rəhmət eləsin, elə hal-hazırda kadrlarda da görürük. Mümkünsə Aygün xanım, zəhmət olmasa göstərərsiniz o kadrları. Ömür klinikası rəhbəri, banisi mən deyərdim, hansı ki qızı hal-hazırda Tansu xanım onun işini, bu şərəfli işini davam etdirir. Gülnarə xanım neçə-neçə ailələrə körpə bəxş edib və onun bəxş elədiyi körpələr indi hal-hazırda özləri valideyn olmaq üçün gəlib Tansu xanımı seçirlər. Çox belə gözəl bir belə bir zəncir yaranıb. Ruhu şad olsun və siz danışdıqca mən xatırladım, uzun illər bundan qabaq, mən deyəcəm, haradasa bir 6 il, 7 il bundan əvvəl idi. Gülnarə xanım bizim verilişin qonağı idi və bununla bağlı biz eyni mövzuda söhbət açırdıq və eynən o da hamilələri diqqətli olmağa səslədi. Hətta eyni belə deyimdə fikri çatdırmış olduz. Həmin günə qayıtdım. Ruhu şad olsun bir daha söyləyirəm. Və Gülnarə xanım doğrudan da çox gözəl bir həkim, ginekoloq, tibb bölümləri namizədi. Yəni, elə işlər görürdü, elə ağır əməliyyatlar icra eləyirdi, elə ailələrə övlad bəxş eləyirdi ki, hansı ki o ailələrdə 20-25 il bəli təbii yoluna övlad olmurdu. Amma indi hal-hazırda onun yolunu Tansu xanım öz qızı davam etdirir. Mən sizə təşəkkür edirəm, Tansu xanım. Mən sizə təşəkkür edirəm, hər zaman yad edirsiniz. Bu ağır yükü çiyinlərinizdə daşıyırsınız. Mən bilirəm siz nələrdən keçdiniz həmin dövrdə və doğrudan da çox ağır bir yük. Siz dostlar, sağ olun. Siz sağ olun. Çox ağır bir yük və siz bunun öhdəsindən gəldiniz. Həmin anda Tansu xanım Almaniyada artıq çalışırdı, həkim ginekoloq kimi işləyirdi, təhsilini orada almışdı və eyni zamanda da orada da çalışırdı və dərhal Ömür klinikasının başına döndü. Geri qayıtdı və şükür Allaha ki, bax, indi işləriniz hal-hazırda uğurlu şəkildə gedir. Yeri gəlmişkən, qaynar xəttimiz suallarla doludur. Hətta nömrələrin mən bax, söyləyəcəm, bəzən düşünürlər ki, bəlkə biz sualları özümüz səsləndiririk. Xeyr, elə deyil. Hal-hazırda, bax, axırıncı nömrələrin axırını deyirəm, tam deyə bilmərəm, zəng vurarsınız həmin nömrələrə. 98-87 nömrəli bir abunəçi var, nömrəsinin sonu və belə bir sual verir. Salam Günay xanım, həkimə sualım var, zəhmət olmasa səsləndirə bilərsinizmi? Mənim 10 gündür sol tərəfim çox ağrıyır, budun dip hissəsində olur ən çox ağrılar. Sizcə hamiləlik ola bilərmi? Çünki hamiləlikdən şübhələnirəm. Yəni belə ağrılar ola bilərmi əlamətlər arasında? Bu kimi pasiyentlər mənə də müraciət edirlər, ağrı ilə bağlı müraciət edirlər. Elə sualın üzərindən əlamətləri səsləndirmək istəyərəm geniş şəkildə. Buyurun. İlk növbədə pasiyentimizə tövsiyə edərik ki, yenə dediyim kimi, elementar bir hamiləlik test etsin, əgər adət gecikməsi varsa, adət gecikməsi, ümumiyyətlə hamiləlik planlayıbsa və yaxud da düzənli, mütəmadi, düzənli, qorunmasız cinsi həyatı varsa, mütləq bir hamiləlik testi edilsin. Ağrılara qaldıqda bəli. Hamiləlik zamanı, normal gedən hamiləlik zamanı zaten qarının aşağı hissəsində yüngül ağrılar ola bilər. Bu, PMS dövründə predmenstrual sindrom ərəfəsində, yəni adətə 2-3 gün qalmış dövrlərdə olan ağrılar normal hamiləlik zamanı da bu ağrılarına müşahidə oluna bilər. Amma uşaqlıqdan kənar hamiləlik zamanı mütləq, pasiyentlərin ifadə etdiyi bir ağrı şəkili var. İndi yazan abunəçi də onu təsdiqlədi. Sanki bıçaq... Artıq çox sağ ol yazdı. Çox sağ olun, əzizim. Bıçaq sancmış ağrısı kimi. Sanki bir tərəfli olur çox vaxtı da. Sağ və yaxud da sol tərəfdə qarının aşağı hissəsində bıçaq sancmış ağrısı kimi bir hal ola bilər. Bu hallarda da yenə deyirəm, əgər bu dif diagnostika deyirik, diferensial diagnostika aparmaq lazımdır. Çünki bu cür xəstələrdə əgər sağ tərəflidirsə bu ağrı, müraciət etdiyində, ultrasəs müayinəsində, əgər heç bir uşaqlıqdan kənar hamiləlik aşkarlanmayıbsa, qanda hamiləlik hormonu verilirsə, heç bir titri artmayıbsa, heç bir hamiləlik göstəricisi yoxdursa, bu zaman artıq ümumi
qarın boşluğu ultrasəs müayinəsi edirik ki, bunu da biz paralel ömür klinikasında keçiririk. Nəyə görə? Çünki bu cərrahi bir hal ola bilər. Apendisit dediyimiz, yəni apendiks çıxıntısının iltihabı ola bilər. Bu hallarla da çox vaxtı uşaqlıqdan kənar hamiləlik bir-birinə bənziyir. Yəni ağrıları bir-birinə bənziyir. Bəli, şiddətli ağrılar olmasına. Ona görə həkimə müraciət etməkdə ilk heç olmasa ilk əlamətlərdə belə müraciət etmək lazımdır. Düşünürəm ki, bu xanım da uzatmadan həkimə müraciət etməlidir. Mütləq. Çünki 10 gün az vaxt deyil, 10 gündə orqanizminiz artıq sizə bir siqnal verir ki, mən ağrıyıram, səbəb nə olursa olsun, hamiləlik və yaxud da digər bir məsələ, düşünürəm ki, vaxtında həkimə müraciət etmək, ən azı hamiləliyi yoxlamaq istəyirsinizsə, doktorun da dediyi kimi bir test və ultrasəs müayinəsi edə bilərsiniz. Ən azından evdə bir test edilməsi və bəzən də olur ki, mayalanma gec baş tutduğundan test də göstərməyə bilər, amma adət gecikməsi var. Ola bilər. Bu hallarda da yenə müraciət etmək lazımdır, çünki bu artıq menstrual siklin düzənsizliyini göstərir. Bu da bir patologiyadır, bu da bir normadan kənar bir haldır. Doktor, bax, şiddətli ağrı söylədiniz. Bu hal-hazırda bir abunəçimizdə yazdınız. Qəşən nömrələrdən yazırsınız, 0055 oxuyacam indi. Bax, bir patologiya, yəni bir əlamət söylədiniz ki, şiddətli ağrı, eynən apendisitdə yaşaya biləcəyimiz bir ağrıya bənzər ağrı. Bu hamiləlikdən kənar, yəni bu uşaqlıqdan kənar hamiləliyin, başqa hansı əlamətləri var ki, onu biz bilək və daha həssas yanaşaq ki, bu uşaqlıqdan kənar bir hamiləlik ola bilər? Bu da çox gözəl bir sualdır. Bunu da üzərində geniş məlumat verəcəm. Əlamətlərin limitli olduğu bir patologiyadır uşaqlıqdan kənar hamiləlik. Çünki burada yenə deyirəm, ən birinci siqnal ağrıdır, əgər gecikmiş müraciət varsa. Şiddətli bıçaq sancısı kimi ağrıdır, daha sonra qanamadır. Biri var az qanama olsun, biri var sırf menstrual siklda necə qanama olursa, adət qanaması necə olursa o şəkildə qanama ola bilər. Və bütün keçirdiyi o əlamətlər, toksikoz əlamətlərinin daha da iki qat artmasıdır. Bu evdə, yəni həkimə müraciət etmədən hiss etdiyi əlamətlər ola bilər pasientlərin. Aşırı dərəcədə ürək bulanma, hətta qusma ilə nəticələnə bilən ürək bulanma, halsızlıq, özündən getmə halları belə baş verə bilər. Yəni, ən çox böyük rastladığımız, çox rastladığımız patologiya bunlardır. Diqqət ayıracağımız məqamları söylədi. Hal-hazırda qaynar xəttimizə yazdığınız sualları səsləndirəcəm. Amma bir daha söyləyim ki, hal-hazırda Ömür Klinikasının rəhbəri, eyni zamanda Almanyada təhsilini davam etdirib çalışmış həkim-ginekoloq Dr. Tansu Məmmədzadədir studiyamızın qonağı. Ekrana yaxın əyləşin, bugün də çox maraqlı mövzularla, faydalı məsləhətlərlə qarşınızdayıq. Azinoterapiyanı hər kəs etmək olarmı? Müalicə növü individual yanaşılmalıdır. Yenə də göstərişləri və əks göstərişləri olur. Peşəkar həkimlərdən məsləhət alsın. Ciddi qan xəstəlikləri, ciddi onkoloji xəstəlikləri olanlarda ehtiyatla tətbiq olunur. Burada təbii ki, qan dövranı önəmlidir, bağırsaqların işlənməsi önəmlidir. Tansu xanım, bugün bir çox məlumatları bizim üçün açıqladı. Sağlam gün, ay canlı-canlı davam edir. Siz bizə Ömür Klinikasının sponsorluğu ilə baxırsınız və hal-hazırda studiyamızın qonağı, Ömür Klinikasının rəhbəri, Almanyada təhsilini davam etdirib çalışmış həkim-ginekoloq Tansu Məmmədzadədir. Bir daha salamlayıram, sizə təşəkkür edirəm ki, bu gündə bizim izləyicilərimizi maarifləndirirsiniz. Baxın, gənc olmasına baxmayaraq uzun illərdir ki, bu sferadadır, həkim-ginekoloq kimi çalışır və Gülnarə Sultan qızının yolunu davam edir. Mən hər zaman onun adını çox hörmətlə və ehtiramla anıram. Çünki doğrudan da həm bizim ailə üçün, həm də neçə-neçə ailələr üçün çox dəyərli bir insan idi, sevimli həkimimiz idi. Və bugün də bilirsiniz ki, Sağlam Gün Ayın dəstəkçisi, sponsoru Ömür Klinikasıdır və hal-hazırda Ömür Klinikasında çox gözəl check-up müayinələr var. 20 ildən artıqdır ki, Ömür Klinikası fəaliyyət göstərir və ən əsası kişi və qadın sonsuzluğu, miqren, uşaqlarda boy və çəki problemi, piylənmə, şəkərli diabet və
və bir çox xəstəliklərin müalicəsində zəngin təcrübəyə malikdir. Müalicə proqramına dərmanlarla yanaşı, eyni zamanda azonoterapiya, zəli, fizioterapiya, ozokirid, fizioterapiya deyəndə həmçinin də mən bura Hüseyin doktorun da adını çəkməliyəm. Reabilitasiya. Reabilitasiya məhz ona aiddir, mərkəzinin rəhbəridir. Və elə Hüseyin doktor da dünən studiyamızın qonağıydı. O da Ömür klinikasında çalışır. Çox suallar gəlir. Elə buradan cavablandırmış olum. Eyni zamanda masaj, fitoterapiya və bir çox təbii müalicə üsulları da Ömür klinikasında kompleks şəkildə icra olunur. Bu kompleks proqramları orqanizminizi müalicə və bərpa edəcək. Terapevtik check-up müayinə var hal-hazırda Ömür klinikasında, amma vaxtı məhduddur. Tələsin, terapevtik check-up müayinə bura daxildir. Ultrasəs müayinəsi, ALT, AST, kreatinin, qanda şəkər, ümumi xolesterin və qanın ümumi analizi cəmi 55 manata. Ginekoloji check-up müayinə var. Hansı ki, bu check-up müayinənin elə əsas işlərini Tansu xanım özü şəxsən görür. Bəli. Nələri edirsiniz orada, doktor? Həkim qəbulu, bir ultrasəs müayinəsi, uşaqlıq yoluna baxış və ehtiyac olarsa qanın ümumi analizi zaten daxildir, amma ehtiyac olarsa digər analizlərə də kampaniyaya daxil edə bilirik. Nə gözəl. Bəli. Bunun isə qiyməti cəmi 35 manatdır və eyni zamanda kişi sonsuzluğa check-up müayinəsi və qadın sonsuzluğa check-up müayinəsi var. Bilirsiniz ki, Ömür klinikası neçə-neçə ailələrə 20 il, 25 ildən sonra hamiləliyi yaşadı özdə təbii şəkildə. Ona görə də bu problemlər sizi narahat edirsə, bilirəm ki, var narahat edənlər, çünki qaynar xəttimizə çoxlu suallar gəlir. Ömür klinikasına müraciət edə bilərsiniz. Əhməd Rəcəbli 1/14 əlaqə nömrələri ekranlarınızda 053-323-3556, 056-671-8595, şəhər nömrəsi 464-86-08. Və bugün biz doktorumuzla, Ömür klinikasının rəhbəri Tansu xanımla uşaqlıqdan kənar hamiləlikdən danışırıq. Və mən istəyərdim ki, bu risklərdən danışaq. Kimlər bu risk qrupu altındadır? Uşaqlıqdan kənar hamiləlik yaşayanda biz əlamətləri söylədik ki, xanımlar nə zaman diqqətli olmalıdırlar. Bəli. Çünki əksəriyyət gələn suallar, hal-hazırda qaynar xəttimizə durmadan suallar gəlir. Yəni, hansı risklər var və uşaqlıqdan kənar hamiləliyin müalicəsi necə olunur? Bu haqda danışaq. Bu da çox gözəl bir sualdır. Ümumiyyətlə, yenə təkrar olsa da, təkrarlayacağım ki, normal hamiləlik gedişatı ilə uşaqlıqdan kənar hamiləliyin gedişatının əvvəlki, yəni ilkin həftələrdə simptomları, əlamətləri tamamən eynidir. Və heç bir xanım, yeni hamiləliyini öyrənmiş xanım, müalicədə olan xanım və yaxud da ki, təsadüfən hamiləliyi baş tutmuş xanım heç biri sığortalanmayıb ki, bu uşaqlıqdan kənar hamiləlik olacaq, yoxsa uşaqlıq daxili hamiləlik olacaq. Amma ki, sizin də qeyd etdiyiniz kimi bəlli bir risk qrupası var, hansı ki, o risk qrupasına daxil olan xanımlar daha-daha diqqətli olmalıdırlar. Bu, daha əvvəl uşaqlıqdan kənar hamiləlik keçirtmiş xanımlardır, ikinci, üçüncü və neçəncisi hamiləliyini planlayan xanımlardır. Təkrar-təkrar hamiləliyin sonlandırması məqsədi ilə küretaj proseduraları keçirtmiş xanımlardır. Ginekoloji və yaxud da qarın boşluğunda əməliyyat keçirtmiş xanımlardır ki, bu hallarda bitişmələr baş verə bilər və bitişmələr nəticəsində də bizim altından çizərək dediyimiz ən çox rastladığımız boru hamiləliyi baş tuta bilər. Ginekoloji, xroniki, infeksion xəstəliklər keçirtmiş xanımlarda daha çox risk qrupasına aiddirlər və yaşı 35 yaş üzəri olan xanımlar. Yəni, onlar daha diqqətli yanaşmalıdırlar. Bəli, ümumiyyətlə, hər bir xanım diqqətli yanaşmalıdır. Amma sadaladığımız bu risk qrupasına aid olan xanımlar biraz daha, onlarda ehtimal yüksəkdir və bunlar daha çox diqqətli yanaşmalıdırlar. İstər hamiləlik baş tutandan sonra, istər planladığı zaman. Son sual olaraq səsləndirmək istəyirəm. Mən buradan heç kəsi qorxutmaq istəmirəm. Əsas işimiz insanları marifləndirməkdir. Təbii ki, hər kəs özünə lazım olanları proqramımızdan götürə bilər, mən qarışıq və uşaqlıqdan kənar hamiləlikdən danışırıq və hətta bu elə bir problemdir ki, hətta uşaqlığın itirilməsinə kimi gətirib çıxara biləcək bir problemdir. Yəni, nələr yaşana bilər əgər vaxtında həkimə müraciət edilməsə? Bəli, bu elə bir patologiyadır ki, nəticəsi vaxtında müraciət olunmasa, çox ağır şəkildə fəsadlarla nəticələnə bilər. Ən yaxşı halı hansısa bir orqandan məhrum olmaqdır. İstər boru olsun, yumurtalıq olsun, uşaqlıq boyun olsun. Yəni, hətta ən yaxşı halı deyək. Ən yaxşı
yaxşı halda budur, ən pis halda da letal nəticədir. Burada müalicə var mı, yoxsa yoxdur, az öncə siz bu sualı verdiniz. Erkən hallarda müraciət edilərsə, əgər erkən həftələrdə müraciət olunarsa və burada, yenə deyirəm, müayinəsi çox asan bir şəkildə bir ultrasəs müayinəsidir və bir də qanda hamiləlik hormonu yoxlanmasıdır. Onun titrına baxaraq biz artıq müəyyən edə bilirik ki, hamiləliyin həftəsi neçədir və ultrasəs müayinəsində kəsəni əgər görməriksə. Əgər təyin etdiyi yumurtalı hamiləliyidir, boru hamiləliyidir, erkən həftəsidir, biz bunu dərman müalicəsi nəticəsində hamiləliyi sonlandıra bilirik. Uşaqlıqdan kənar olan hamiləlik eyni zamanda hansı orqandakı o inkişaf edib onu qorumuş oluruq. Çünki əgər qorunmasaq, tutaq ki, yenə boru hamiləliyini üst götürürəm, çünki ən çox rastladığımız boru hamiləliyidir. Biz vaxtında ona müraciət etməsək xəstə, biz vaxtında ona müdaxilə etməsək, cərrahi müdaxilə zamanı həmin orqanı itirə bilərik və bu da növbəti hamiləliklərdə artıq hamiləliyin baş tutma ehtimalını 50% azaldır. Bəli, bir boru ilə hamilə qalmaq olar, bir yumurtalıqla hamilə qalmaq olar. Amma bir də var ki, bu orqanın tamamilə itirilməsi. Bəli, bu orqan itirilir. Artıq hamiləlik, sağlam hamiləliyin baş tutma ehtimalı artıq 50% bizi geri atır. Doktor, o qədər incə məqamlara toxundunuz. Mən sizə bir daha təşəkkür edirəm, Tansu xanım. Bir daha söyləyim ki, Ömür Klinikasının rəhbəri, eyni zamanda Almanya'da təhsilini davam etdirib çalışmış həkim ginekoloq Tansu Məmmədzadə idi studiyamızın qonağı və Ömür Klinikası yerləşir Əhməd Rəcəbli 1-14-də. Əlaqə nömrələri 050-323-3556, 050-671-8595 və 012-464-8608 bu şəhər nömrəsidir. Onu da söyləyim ki, bu check-up müayinələrdən mütləq vaxtında yararlanın, nə qədər ki, bitməyib. Qısa ara və bu qısa aradan sonra növbəti həkim qonağımızla çox maraqlı bir söhbətimiz başlayacaq. Bugün də doktorumuz çox aktual mövzulara toxunacaq. Mövzumuz isə valideynlərin yaralı yeri, doktor. Tez-tez xəstələnən uşaqlar və uşaqlarda psidik qaçırma. Bəli. 50% uşaqlar normal uşaqlardır ki, onlar tez-tez xəstələnə bilirlər. 7 yaşına qədər, 6 yaşına qədər, 8 yaşına qədər uşaqlar il ərzində 4-5-7 dəfəyə qədər xəstələnərlərsə, bu uşaqlar normal uşaqlardır. Bəzən də olur ki, valideynlər soyuq dəyməni məhz allergik xəstəliklərlə səhv salırlar. Bəli, tez-tez xəstələnən uşaqların 30% altında bir allergik reaksiya dayana bilir. Dərmanların bəziləri var ki, uşaqların beyninə çox böyük yan təsiri var. Uşaqlarda geriyə dönməz beyin problemləri yarada bilirlər. Tez-tez xəstələnən uşaqda immun sistem çatmamazlığı varmı, yoxmu, bunu həkim təyin etməlidir. Maşallah, Allah qorusun bütün balaları. Çox qəribədir doktor. Doktorumuz artıq studiyamızdadır. Kənan Qarayev, həkim pediatr, dəyərlimiz. Xoş gəlmişsiniz. İnsan uşaqları görəndə artıq pozitiv yüklənir. Nə gözəl sahə seçmişsiniz özünüzə. Təşəkkür edirəm. Mən də hər kəsi salamlayıram. Xoş gəlmişsiniz doktor. Təşəkkür edirəm. Yenə deyirəm, Allaha çox şükürlər olsun ki, Allahdan pediatriyan mənə qismət eləyib. Saf və gözəl varlıqlarla işləyirik. Onlardan insan ancaq xoş hisslər hiss edir. Şükürlər olsun. Müsbət yüklənirsiniz. Bəli, bəli. Hədə müayinə, mən düşünürəm ki, indi təbii ki, ağır vəziyyətlər də olur, hansı ki, ağır vəziyyətlərlə sizə müraciət eləyirlər. O zaman təbii ki, bir həkim kimi, bir valideyn kimi siz də çox narahat olursunuz. Amma bu müayinələr əsasında, bax bu körpələrdən izlədiyimiz kadrlarda, zəhmət olmasa verərsiniz onları ekrana.
çok güzel böyle müsbət enerji aldım, bilmirəm. Allah korusun bütün balaları. Ve biz söz vermişdik ki, bu dəfə doktorumuzla beraber sırf sizin suallarınıza cevaplar verəcəyik. Bundan əvvəl bizə yazanlar və hal-hazırda indi də yazanlar var. Çünki dünəndən bəri artıq anonslarımız yayımlanırdı ki, Kənan doktor olacaq qonağımız. Onu da söyleyeyim ki, Kənan doktor Kəpəz Hospitalda çalışır. Doktorla əlaqə saxlamaq istəyənlər ekranlarda gördüyünüz nömrələrlə əlaqə saxlaya bilərlər. Mən də səsli şəkildə vurğuluyum. 050 224 51 05. Doktorumuzun çox aktiv YouTube səhifəsi var. Mən özüm də izləyirəm. Mənə maraqlı olan sualları oradan cavab tapıram. Doktor Kənan Qarayev belə adla gedir. Və bugün də sırf suallar üzərində, sizin suallarınız üzərində cavablandırma edəcəyik. Qaynar xəttimizi söyləyim. 254-01-06-055 ilə sizi narahat eləyən, uşaqlarla bağlı nə suallarınız varsa canlı-canlı belə bir fürsəti yaradırıq sizə, yaza bilərsiniz. Hal-hazırda bizə Xoşbulaqdan, Daşkəsəndən yazırlar. Bax, bu dəqiqə gəlib mesajlar yazır ki, gününüz uğurlu olsun, Allah köməyinizdə olsun. Balam yemir, iştahı yoxdur. Əslində bu sualı səsləndirməyimin bir səbəbi də odur ki, bu tip suallar həddindən artıq çox gəlir. Xatırlayırsınız, ötən dəfə də bir izləyicimiz söylədi ki, qızımın deyəsən 12 yaşı var və bu 12 yaşı ərzində yediyi ancaq şor çörəkdir. Başqa heç nə yemir. Doktor, bu valideynlər neynəsinlər? İştahsızlıq məsələsi valideynlərin ən çox düşündüyü pediatriyədə olan məsələlərdən ön sırada durur. Bir də nənə babaların əlavə eləyir. Nənə babaların, bəli, həmçində nənə babaların xoşlayırlar ki, uşaqlar biraz daha kilolu görsənsinlər. Nədir? Düşünürəm, mən sual verirəm ki, siz verdiyiniz qidanın cavabını yaxşı almayanda, yəni uşaq kilolu görməyə deyirsiniz ki... Valla, əziyyət çəkirəm deyir. Mən əziyyət çəkirəm, amma uşağımın üzünə vurmur. Nə məsələdir? Bəli, bu qədər yedirdirirəm onu. Məsələsi biraz qarışıq məsələdir. Həm 5 yaşın altında olan uşaqlar var, 5 yaşın üzərində olan uşaqlar var, həmçinin yenidə olmuş uşaqlar var. Ümumi anlayış olaraq, əgər uşaq gələn zaman valideyn sual verir ki, uşağım iştahsızdır, o zaman biz onun fiziki inkişafını dəyərləndiririk. Uşağın boyunu və çəkisini ölçürük. Əgər uşağın boy və çəkisi onun yaşına uyğundursa, inkişafına uyğundursa, o zaman uşağın deməli aldığı qida onun rasionu bəs edir və uşaq normal fiziki inkişaf ala bilir. Ancaq bəzi tip uşaqlar var ki, abur-cubur, şəkərli qidalar, hətta uşaq yenidə olmuş uşaqlara çoxlu şirin çay, bu tipli şeylərə, şirin suya meyilli olan valideynlər var ki, bəli, bir tərəfli karbohidrat qidalama fonunda da bu da uşağa çəki verə bilər və bu fonda da uşaq iştahsız ola bilir. Çünki şəkərli qidalar, abur-cuburlar uşaqda zaten iştahsızlıq yaradır. Bu fonda da uşaq çəki ala bilir. Bir var sağlıqlı çəki almaq, bir var qeyri-sağlıqlı. O baxımdan da iştahsızlıq məsələsini düzgün dəyərləndirmək lazımdır. İlk öncə, əgər uşağın aktiv bir qurdu yoxdursa, anemiyası yoxdursa, mədə-bağırsaq bir problemi yoxdursa, aktiv bir şikayəti yoxdursa, həqiqətən uşaqda iştahsızlıq varsa, onu bir araşdırmaq lazımdır. Bəzən psixoloji deyilən bir iştahsızlıq var. Valideynlər burada yemək disiplinini düzgün qura bilmirlər. İlk öncə yemək disiplinini, yemək saatlarını təyin etmək lazımdır və yemək saatlarında uşağa telefon, planşet, televizordan uzaq tutaraq normal yemək öyünlərini dəvət etmək lazımdır və marifləndirmək lazımdır və həvəsləndirmək lazımdır. Hətta valideynlərə söylürük ki, uşaqlarına bir də yemək bişirləyin, yemək hazırlayın, yeməklərinin görüntülərini dəyişib müxtəlif formalarda uşaqları təqdim edə bilərsiniz. Daha iştahlı görünsün və yesinlər. Psixoloji olaraq doktor, sual həddindən artıq çoxdur və mən yeni bir sual səsləndirəcəm. Deməli, abunəçinin nömrəsini də sonun deyirəm, 1984 yazıb ki, salam Günay xanım, bilmək istəyərdik ki, bu birbaşa sizin gəlişinizlə bağlıdır. Kənan Qarayev Qubaya nə vaxt gələcək? Çox istəyərdik gəlməyini. Qubaya heç getməmişsiniz, doktor? Amma görürsünüz, sizi istəyirlər. Bilirəm, çox var bu məsələlər. Ancaq mən bir qarşıma məqsəd qoymuşam ki, daha uzun uzaq bölgələrə gedim. Çünki oradan gəlmək məsələsi çətin olur. Yaxın bölgələrə çox da getmək düşünmürəm. Daha yaxındır gəlmək. O baxımdan da bu haqqında düşünürük əslində. İnşallah ki, Allahın izni ilə Quba səfərimiz olacaq. Elə sağlam Günaydan sizə xəbər verəcək. Əziz izləyicimiz, yazın oxuyacağım mesajlarınızı və bundan əvvəl elə ötən dəfədən qalan suallardan da mən səsləndirmək istəyirəm. Çünki söz vermişdim. Deməli, peyvənd haqqında doktorun fikirləri nədir? Hansı halda uşağa heç bir vaxt vurulmamalıdır? Çünki mən də düşünürəm ki, peyvənd vurdurum ya yox? Peyvənd məsələsi uşaqların dünyaya göz açan ilk saatlərdən başlayan bir profilaktik peyvəndlərimiz var. Bütün dünyada bunu edirlər. Bizim son Avropa Kongresində də bizim iştirakımız zamanında da peyvəndlər haqqında çox geniş yer ayrıldı. Avropada insanlar artıq əsas dozu bitirib əlavə doza keçirlər ki, birdən peyvənd tutmaz. O baxımdan da peyvənd çox aktual və önəmli məsələdir. Peyvənd, profilaktik peyvəndlər hər bir uşaqlar etməlidir. Ancaq hansı uşaqlar peyvənd etməyə bilər məsələsi biraz qarışıqdır. Niyə? Əgər uşağın həqiqətən sinir sistemində bir problemi var, nevroloji bir
statusu varsa, uşaq serebrlar iflicidirsə, uşağın keçməyən bir öskürəyi, xəstəliyi, davamlı şəkildə bədəndə gedən bir hər hansı bir xəstəliklər, xronik xəstəliklər varsa, bu zaman bəli peyvəndi biz ertələyirik, o zamana kimi uşaq sağlam olsun. Peyvənd sağlam, praktik sağlam olan uşaqlara vurmaq lazımdır. Əgər bədən qızdırması, hərarət falan varsa, ondan 4 həftə sonra profilaktik peyvəndləri başlaya bilərlər. Həkim müayinəsindən sonra, düzgün qərardan sonra peyvəndləri başlamaq olar. 46-59 nömrəli abunəçi yazır və mən artıq bura yazdım onun sualını. Söyləyir ki, deməli, övladım diş çıxarır, bu dövrü rahat keçirmək üçün nə kimi məsləhətlər görə bilər doktor? Yenidə olmuş uşaqlarda ilk süd, bəzən dişlə də doğulan uşaqlar var. Normal hallarda 6 ay və onun üzərində... Abunəçilər çox rast gəlir. Bəli, 6 ay və onun üzərində olan uşaqlarda süd dişləri çıxmağa başlayır. Bəzən valideynlər narahat olurlar ki, ay 7 ay oldu, 8 ay oldu, niyə çıxmır uşağın dişi? 6-9 ay arası bir və yaxud 2 diş ola bilər. Bundan narahat olmasınlar və diş çıxaranın rahat çıxarması deyilən bir prosedur yoxdur. Sadəcə diş çıxan dönəmlərdə damaqda bir qaşınma, diskomfort olan dönəmlərdə müəyyən gellər var ki, onlardan biz uşaqlara çox da yox, çox kritik dönəmlərdə istifadə etməyi tövsiyə edə bilirik. Bu baxımdan da valideynlər bəzən bu tərkibli, bu tipli gellərdən daha çox aktiv istifadə edirlər. Bunu da çox istifadə etməyi tövsiyə etmirik. Diş çıxarma fizioloji haldır. Düşünürəm ki, bir az səbirli olaraq bunu rahat keçirə bilərlər. Çox dərmana yüklənmədən. Doktor, tamaşaçılarımız çox aktivdirlər, dayanmır. Amma mənim bir diqqətimi daha bir mesaj çəkdi. Həmin o valideyn, sən demə o izləyirim inşallah hazırda və o yazıb, oxuyacam yazdığınızı. Deyir ki, salam Günay xanım, Kənan Qarayev. Çox sağ olun ki, bir daha səsləndirdiniz. Mənim qızım şor çörək yiyir, daha heç nə yemir. Bütün yeməklərin iyindən iyrənir. Heç masaya belə gəlmir. 2 yaşından belədir. Yaşını da düz demiş ya, 12 yaşını. Məcbur edəndə də ağlayır. Mən nə edim axı, bir daha təşəkkürlər edirəm. Minnətdaram. Məncə gətirsin onu Kənan doktorun qəbuluna. Məncə uşağı görək, müayinə edək. Ola bilər ki, bədəndə hər hansı bir vitamin, mineral mübadiləsi pozula bilər. Bir baxaq, kömək edər inşallah. Abunəçinin nömrəsini də deyim, 2569. Və hal-hazırda bir dənə də gəldi bizdə. Bu, deyəsən, bayaqkidir, 1984. Yox, mənim övladımın 13 yaşı var. Bəzən gecələr sidik qaçırması var. Bu nə ilə bağlı ola bilər? 13 yaş artıq və sidik qaçırma. Müalicə də olunub, yenə keçmir. Deyirlər ki, uşağa nevropatolog lazımdır. Tamamdır. Doktor, nə lazımdır uşağa? Uşaqlarda gecə sidik qaçırma məsələsi 5 yaşdan... Yazın, oxuyacam. 5 yaşından sonra müalicələr başlayır. 5 yaşına qədər uşaqlara gecə sidik qaçırmasına müalicə verilmir. Əgər uşaq 5 yaşın üzərindədirsə, fərqi yoxdur. Daha tez həkimə müraciət edərək müayinə etdirib, müalicə etmək lazımdır. 12-13 yaşda uşaqda əgər sidik qaçırma keçmirsə, ola bilər ki, müayinələrdə bir yetməməzlik var və yaxud da dərmanların dozunda bir yetməməzlik var. Ona görə də sidik qaçıran uşaqlara ilk olaraq biz düzgün müayinədən sonra dərmansız prosedurlar tətbiq edirik. Dərmansız prosedurlardan sonra ehtiyac olsa enuriz cihazı veririk. Enuriz cihazından da effekt almarıqsa, o zaman bir adda bir dərmana keçə bilərik. Dərman burundan və yaxud da ağızdan qəbul olunur və şükür Allaha ki, müalicə edib sağalmayan enurizi olan uşaqlar olmayıbdır. Ancaq böyük yaşlarda da olabilir. O baxımdan da bu sahədə valideyn və uşaq bizə çox dəstək olmalıdır. Hər şey dərmandan asılı deyil. Əlbəttə. Müraciət etsələr inşallah kömək edə bilərik. Və söyləyir bir izləyicimiz ki, uşağın gözü altında qaralmalar var, kölgələr var. Amma mən bilmirəm bu nədir. Görəsən bu bir xəstəliyin əlamətidir, yoxsa yox? Uşaqların müəyyən yaş müxtəlif yaş qruplarında biz görə bilirik. 4 yaşı var. Göz altı kölgəliklər, qaralmalar, bəzən qızarıqlıqlar da biz görə bilirik. Normal fizioloji hallarda bəzi uşaqlar çox rəngi ağ, bəyaz ola bilirlər. Bəyaz uşaqlar var ki, göz altında onlarda biz kölgəlik və yaxud da bir qızarıqlıq görə bilərik. Ancaq bəzi problemlər, xəstəliklər fonunda da biz bunu müşahidə edə bilərik ki, məsəl üçün xroniki adenoid olan uşaqlar, burun tıxanıqlı olan uşaqlar da göz altında bir kölgəliklər müşahidə edə bilərik. Xroniki allergik, yuxarı nəfəs yolu allergiyasına əziyyət çəkən uşaqlarda gözaltı kölgəliklər, qızarıqlıqlar görə bilərik. Həmçinin də tez-tez xəstələnən uşaqlar qrupu var ki, onlarda da biz bədəndə davamlı intoksikasiya getdiyi üçün o uşaqlarda da biz gözaltı kölgəliklər biz görə bilərik. O baxımdan da mütləq bu vəziyyəti düzgün dəyərləndirməyimiz lazımdır. O baxımdan da müraciət etsələr kömək edə bilərik. Deməli, yenə yazdı bir izləyicimiz 97-94 nömrəli abunəçidir. Nömrələrin sonunu deyirəm ki, biləsiniz kimin sualı səslənir. Salam, oğlunun 8 yaşı var. Gecələr ayılmır qətiyyən, altını isladır. Çoxlu müalicələr etmişəm, nəticə yoxdur. Biz bu haqda danışmışdıq, hətta biz o aparatı da nümayiş etdirdik. İndi də məlumat verdim. İnşallah ki, müraciət edərlər, biz sevə-sevə kömək edərik. Kənan doktorun qəbuluna yazıla bilərsiniz. Kəpəz hospitalda çalışır. Əlaqə nömrəsi 050-224-5105 və yenə yazanlar var. Deməli, 15-55 nömrəli abunəçidir. Salam Günay xanım, nəvəmin 6 yaşı var, boğazında ət var. Həkim deyir ki, 8 yaşa qədər əməliyyat olmaz.
adenotonzillit əməliyyatı 4 yaşın üzerinde olan uşaqlarda lor həkimi tərəfindən qərar verilə bilər. Əgər il ərzində 2-3 dəfəyə qədər uşağın tonzillaları şişirsə, üzeri irin ərpi bağlayırsa ve bu fonda davamlı bir qızdırma müşahidə olunursa ve müalicədən sonra da boğaz ətləri davamlı şişkin ve böyük kalabilirse, bu zaman lor həkimi son qərar kabul ederek buna müdaxilə edə bilər. Niyə? Bu xəstəliyin, bu problemin sonunda uşaqlarda revmatik deyilən bir problem, həm oynaqlarda, həm ürəkdə problem yaranabilir, infeksiya zədələyə bilir, streptokok infeksiyası. O baxımdan da mütləq düzgün qərar üçün düzgün müayinə edib qərar vermək lazımdır. 96-18 nömrəli abunəçi yazır ki, salam günah. Hanım, həkimi də salamlayıram. Övladlarımda qıl qurdu var, nə edə bilərəm? 10 yaş, 8 yaş və 4 yaşları var. Ağızlarından qoxu gəlir. Aha. Qurdun ilk olaraq əlamətlərini söyləyim, bilsinlər valideynlər. Əgər bir uşaqda davamlı şəkildə gecə ağzından su axma, yan qaşıma, diş qıcama, qarında sancılar, iştahsızlıq, ishal, qusma, qəbizlik bunlar periodik olaraq davam edirsə, o zaman onlara bir parazit qurdun olduğunu deyə bilərik. Əgər bu deyilən halı analizdən sonra əldə ediblərsə, bu qurda biz bir adda dərman, iki dozda bir adda dərman verərək məsələni həll edə bilirik. 28-37 nömrəli abunəçi yazır. Yazır ki, qızım 6-cı sinif tələbəsidir. Çəkisi azdır, boyu uzanmır, ağzı sulanır, ürək bulanması var. Eynən indi hal-hazırda sadaladıqlarınız iştahsızdır. Doktor nə söyləyir? Çox gözəl vurğulayıblar, bu çox yaxşı yazıblar. Hər boydan və çəkidən geri qalan uşaqda qurdla bağlamaq olmaz. Elə uşaqlarımız var ki, qurd müayinə edirsən, qurdu yoxdur, qurdla bağlı şikayəti yoxdur, ancaq uşaq boydan çəkidən geri qala bilir. O baxımdan da mədə bulantısı da var. Altda yatan başqa bir səbəblər ola bilər. Əgər bir uşaqda boydan və çəkidən geri qalma halları varsa, mütləq müayinə etməyimiz lazımdır. Uşaqlarda boydan və çəkidən geri qalmanın səbəbləri müxtəlif ola bilər. İki məsələ var, mən hər zaman söyləyirəm. Bir, yeyib böyüməyən uşaqlar, bir də yemək yeməyib, ac olub, yəni iştahsız olub böyüməyən uşaqlar. O baxımdan da bunu düzgün müayinə etməyimiz lazımdır. Müayinədən sonra əgər uşaqda həqiqətən boydan və çəkidən geri qalma yaşına görə varsa, altda yatan səbəbləri araşdırmamız lazımdır. Burada tez-tez xəstələnmə ola bilər, mədə bağırsaq disfunksiyası ola bilər, çöliak xəstəliyi ola bilər. Uşaq yeyir amma böyümür, inkişaf eləmir, çəkisi artmır, mədə bulantıları ola bilər. O baxımdan da normativlərin altındadırsa uşaq, qız uşaqları daha tez ergənliyə girə bilirlər. Oğlan uşaqları, qız uşaqları 9-11 yaş arası ergənlik məsələsi, oğlan uşaqlarında isə 12 yaşın üzərində başlayır. O baxımdan qız uşaqları daha tez boy atıb daha tez sümüləşmə nöqtələrə bağlanabilir ki, o baxımdan da əgər uşaqlarında 9 yaşında, əsasən qız uşaqlarında boydan geridə qalma görürlərsə, hökmən bir pediatr müayinəsinə keçmək faydalıdır. Oğlan uşaqlarında isə 12 yaşın üzərində ergənlik başlayır, ancaq hər iki fərddə, həm qızda, həm oğlanda bir kiçik boyluluq görürlərsə, mütləq bunu araşdırmaq lazımdır. Valideyn deyir ki, ay böyüyər, bir də görür ki, sümüləşmə nöqtələrə bağlandı, artıq boy uzanma olmur. Bir məsələ də valideyn deyir ki, ata-ananın boyu qısadır, uşağın mütləq uzanmayacaqdır, elə bir qanun yoxdur. Uşaq geni tək ana atadan deyil, yaxın qohum əqrabalardan da götürə bilirlər. Da, dayıdan, xaladan da. Bəzən baxırsan ki, eynən oğul da, deyirlər oğul dayısına oxşayır, doğrudan da elə olur. Doktor, o qədər yəni tez çatdırırsınız məlumatları, o qədər xoşdur mənə də. Çoxdur yazanlarımız, hamısını çatdırmağa çalışırıq. Amma doktorumuzla əlaqə saxlamaq istəyənlər, nömrəsini istəyənlər var. Ekranlarınızda görürsünüz, Kənan Qarayev uşaq xəstəlikləri üzrə mütəxəssisdir. Telefonu ekranlarınızda 050-224-5105 və Kəpəz Hospitalda çalışır. Növbəti izləyicimizin sualını səsləndirirəm. İcazənizlə 38-88 nömrəsinin sonu olan abunəçimiz deyəcəkdim. İzləyicimiz, sizi Gəncədən salamlayıram. Salam yazır. Həkimi də salamlayıram. Çox sağ olun. Oğlum 12 aylıqdır. Ağzında bir dənə dişi var. Bu normaldır mı? Əgər 12 aylıq uşaq yeni doğulan dönəmindən profilaktik D vitamini qəbul edirsə, müayinələr fonunda da fiziki inkişafda hər hansı bir sıxıntı yoxdursa, qidalanması da normal və balanslaşdırılmışdırsa. Bir də əlavə elədi, yazırdı doktor, üzrəm. Yazıb ki, bir də yeyir, doymaq bilmir. Allah saxlasın. Əgər baş ölçüsü, çəkisi normaldırsa, yəni kranial biz baş ölçüsünə baxırıq, bunlar normaldırsa, bir dişi varsa, zamana buraxaraq gözləməyimizdə fayda var. Doktor, yazır ki, bax bir abunəçimiz yazır, 13-28, yenə yazırlar, ard-arda mesajlar üst-üstə düşür. Kənan doktoru salamlayırıq, söyləyirlər. Qızlarımın 5 yaşı, 5 yaş balacanın 11 yaşsa böyüyüm var, hər ikisində qəbizliyi problemi var, amma aradan qaldıra bilmirik. Ən çox da 11 aylıq qızımda, 11 aylığıymış, yaş deyilmiş, böyük bayra çıxmasında çox əziyyət çəkir. Səbəb nə ola bilər? 11 ay və 5 yaşda uşaqdan söhbət gedir, kronik qəbizliyi var. 5 yaşına qədər, 6 yaşına qədər uşaqlarda qəbizlik funksiyonu
funksional qəbizlikdir. Yəni altda yatan ciddi bir xəstəliklər çox da görünmür. Tualet eğitimini düzgün tutmaq lazımdır, qidalamanı düzgün tutmaq lazımdır. Hansı uşaqlar ki, şəkərli qidalar, karbohidratlı qidalar, yəni xəmir xörəklərinə üstünlük verirlərsə, abur-cuburlar çox yeyirlərsə, o uşaqlarda qəbizliyə meyillik, şokolad çox yeyirlərsə, bu uşaqlarda qəbizliyə meyillik daha çox ola bilir. Bu fonda tualet eğitimini düzgün tutmaq və belə deyək də meyvə, tərəvəz, lifli qidalara üstünlük vermək lazımdır. Bunların fonunda da düzəlmirsə, o zaman bir həkim müayinəsi etmək lazımdır. Sonra məsələni çözmək olar. Təşəkkür yazılar artıq siz danışa-danışa. Və bir izləyicimiz də yazıb, bu son sualımız olacaq. Mən düşünürəm ki, Kənan doktorla və digər doktorlarımızla da bunu davam etdirəcək. Sırf sizin suallarınız, çünki çox aktivdirlər izləyicilərimiz. Baxın, görün, bu hansı izləyicimizdir? 97-94 nömrəli abunəçidir. Həkimdən soruşun ki, gecə enurezi anada və xalada olub, 15-20 yaşa qədər çəkib ana və xalada. İndi oğlum elədi, daş kimi yatır, ayılmır, altını isladır. Gələcəkdə o da mı belə olacaq? Çarəsi bizdə. Çarəsi doktor. Müraciət etsinlər, bəli. Bu məsələlər var, həll edər. Üzürlü sayın, yazırsınız, səsləndirə bilmirəm. Söyləyim ki, Kənan Qarayev uşaq xəstəlikləri üzrə həkim mütəxəssis, pediatrımız və əlaqə nömrəsi 050-224-5105 və Kəfəs Hospitalda xəstələrini, pasientlərini qəbul edir. Doktor, nə qədər təşəkkür etsəm azdır, çox sağ olun. Bir cümlə buyura bilərəm. Çox sağ olun ki, bu interaktiv məsələni bizə şərait yaratdınız. Biz istəyirik ki, valideynlər hər bölümdə maariflənsinlər. Çox gözəl oldu, onlara kömək edək. Monoton bir mövzu üzərində arada da danışmaq istəyirik. Amma bu daha gözəl olur ki, valideynlər rahatlayırlar ki, biz onlara həqiqətən kömək etmək istəyirik. Düşünürəm, bunu davam etdirmək lazımdır. Çox gözəl alındı. Qısa aradan sonra növbəti həkim qonağımızla çox aktual bir mövzuda söhbətimiz davam edəcək. Suallarınızı yaza bilərsiniz. Əslində, bəzi suallar elə o doktorumuza da aidiyyəti var. Çünki gələcək insan məhz uşaq stomatoloqudur. Sağlam günay sırf sizin suallarınız üzərində qurulub və hal-hazırda da qaynar xəttimiz ekranlarınızda 055-254-0106 onu burada özüm canlı-canlı oxuyuram. Nə yazsaz oxuyacam, baxıram, xoş sözlər də yazırsınız. Çox təşəkkür eləyirəm. Mən sizə əslində təşəkkür eləyirəm ki, siz bizi izləyirsiniz. Siz bizə təşəkkür eləməyə əvəzinə. Bizim işimiz budur ki, sizi maarifləndirək. Sağlam günay komandası olaraq, həkim komandamız olaraq. Düşünürəm ki, bunun öhdəsinə layiqincə gəlirik. Ən azı sizin bu fikirləriniz bizə daha da stimul verir ki, biz işimizi daha ürəklə görək. Çox sağ olun. Bir də mən ATV telekanalının rəhbərliyinə təşəkkür eləmək istəyirəm ki, bu şəraiti bizim üçün yaradır. Bunu da xüsusən vurğulamalıyam. Və hal-hazırda elə yazdığınız sualların bir çoxu bizim doktorumuza aiddir. Doktor Naylan Əliyeva, həkim stomatoloq, özü də uşaq stomatoloqu. Uşaqların sevimlisi gəlib bugün. Xoş gəlmişsiniz, doktor. Salam, necəsiniz? Yaxşıyam, çox sağ olun. Bugün də maşallah çox gözəlsiniz. O dəfə Çindən birbaşa gəlmişsiniz studiyamıza. Bugün rahat gəlmişsiniz. Və hal-hazırda suallar yazılır. Mən səsləndirəcəm onları, amma söyləyim ki, doktor Naylan Əliyeva, əlaqə saxlamaq istəyənlər 070-234-4666 və 055-949-0884 nömrələri ilə əlaqə saxlaya bilərlər. Azərbaycan Peşəkar Ortodontlar Cəmiyyətinin üzvüdür. Eyni zamanda EFA Study Club-ın uşaq stomatologiya segmentinin baş lektorudur. Və bugün elə bir mövzu haqqında danışacaq ki, düşünürəm, maraqlı olacaq ki, yəni uşaqlarda nə kompozit minir, nə estetika, amma doktorun əl işlərini mən görəndə gördüm ki, doğrudan da uşaqlarda da bəzən ehtiyac olur bu vinirlərə, xüsusən də kompozit vinirlərdən danışacaq. Hansı hallarda istifadə olunur, görüntülərdə nələr var, hamısını danışacaq. İstəsəz, lap qalxıb da danışa bilərik, şəkillərin ətrafında. Danışa bilərik. Əla, hal-hazırda yazılılar, oxuyacam suallarınızı. İlk olaraq başlayaq ki, kompozit vinir nədir, doktor? Kompozit vinir, yəni kompozit dediyim şey el arasında
plomba deyirik biz ona. Amma kompozit materialdır. Yəni ki, onunla, o materialla bərpa olunan, amma ön dişlərin, frontal dişlərin vinir nədir? Sırf görünən hissənin, yəni estetikanın bərpasıdır. Yəni biz o qədər çox uşaqlar böyütmüşük ki, əlimizdə artıq daimi dişlərlə gəlirlər, daimi dişlərin zədələnmiş vəziyyətində gəlirlər ki, onun bir həlli var, vinirdir. Zədələnmənin, yəni defektin həcmindən çox şey asılıdır. Elə həcmindən gəlirlər ki, çox böyük dişin hissəsi zədələnib və ona görə biz artıq orada sırf kompozit yox. Biz doktor, çeynəmək üçün də, yəni normal qidanı rahat çeynəmək üçün, həzm prosesi üçün o diş tam olmalı. Çünki tam bəzən olmalıdır. Görürsün ki, bizdə olur ki, diş tamamilə dağılıb bir tərəfə, elədir ki, bir divarı. Bəli. Dişi, təsəvvür edin, belə bir qaladır. Mən dişi bir qalaya bənzədirəm. Qalanın sanki bir tərəfi var və bu üç tərəfi yoxdur. Təsəvvür, hər dəfə yemək yeyilir, yeyilir, o qala da dağılacaq artıq bir tərəfi. Onda artıq heç nə etmək olmayacaq. Gözləməlisiniz ki, əgər növbəti diş çıxacaqsa, o çıxacaq. Bəli, və yaxud da ki, daimi dişdən söhbət gedirsə, 12 yaşından yəni yuxarı olan uşaqlarda elə uşaq gəlir ki, ya travma alıb, ya antibiotika terapiya alıb ki, tetrasiklin dişlər deyirik biz ona, ləkə-ləkə dişlər gəlir və onu biz estetik cəhətdən bərpa eləməyimiz ya kompozit vinir olur, ya da ki, keramik vinirlər olur. Hal-hazırda, yəni, növzumuzdan kənar olsa da, mən sizə bunu göstərəcəm. Valideyn övladının şəklini atdı. Operatorlarımız verə bilərlərsə, versinlər. Baxın, söyləyir ki, oxuyacağım mesajı 50-54 idi, səhv eləmirəm. Nömrəmdən tutun buradan, qoy düşməsin nömrəsi 50-54 biraz dəfə. Baxın, dişinin deyir, söyləyir ki, qızımın dişlərinin önündə qəhvəyi ləkələr bəli, var. Bizi narahat eləyir də istərsəməz. 50-54 nömrəli abunəçidir. Şəklini də əyani şəkildə atdı. Yəni, nə etmək olar bu halda? Kompozit vinir. Kompozit vinirdən düzələndir. Elə mövzumuza uyğun oldu, gördünüz. Bəli. Çox sağ olun, əziz valideynimiz. Mən də geri necə buradan qayıdıram? Hə, qayıtdım. Sırf estetik problem həll olunur. Yəni ki, bir də deyirəm, əvvəl bizim əlimizdə elə bir kompozitlər yox idi ki, eyni dişin rəngini falan. 2 yaşı var yazır, indi oxudur. 2 yaşı var. 2 yaşı var, ön dişlərində qəhvəyi ləkələr var. O artıq karesdir, onu müalicə eləmək lazımdır. Burada vinirli deyil, estetik. Uşaq böyük görsən də ona görə kompozit vinir dedik. Amma müalicə etmək lazımdır, 2 yaşında. Və kompozit vinir, siz söylədiniz ki, stomatologiyada sırf o problemləri aradan qaldırmaq üçün istifadə olunur. Bəs kompozit vinir kimlərə tədbiq olunur? Hansı yaşda tədbiq olunur? Elə bu suala da cavab vermiş olacaq. 12 yaşdan yuxarı, okay, tam diş öz rəngini tutdu və defektini tam bizə göstərə bildi, tam öz yerini tuta bildi. Ondan sonra artıq əgər defekt bizi narahat eləyirsə, uşaqlar da ki, indi kompleks yaşayır, adətən qız uşaqları olur, valideynə yaxınlaşır, deyir ki, mənim dişim niyə buradan qaradır, oradan sarıdır falan. Yəni biz o dişlərdə kompozit vinir və yaxud da ki, keramik vinirlərdən istifadə edirik. Bu minimal invaziv, yəni ki, çox dişin anatomiyasına və çox toxumalarını, yəni sağlam toxumalarını götürmədən estetik bərpa deyilir. Hal-hazırda çox valideynlər yazır. Sadəcə mən istəyirəm, biraz mövzumuzu da yekunlaşdıraq. Dərhal sonra siz yazın rahat-rahat. Baxıram, hələ yazırsınız. Uzun-uzadı yazanlar da var. Səsləndirməyə çalışacağım. Biz kompozit vinirlərdən danışdıq. Bir də var vinirlər. Bəli. Yəni, bu vinirlərin hansı mənfi və müsbət cəhətləri var ki, siz onlardan istifadə edirsiniz? Bax, şəkillər də var hal-hazırda. Yəni, belə deyim sizə, göstəriş olmalıdır. Yəni, göstərişsiz edənlər də çoxdur ki, dişinin sırf bu əyri dişləri vinirlə düzəltmək istəyənlər var ki, düzgün bir şey deyil. Birinci, ortodontik müalicə keçmək lazımdır. Çünki diş çox yonulur və gələcəkdə belə invalid şəkilində qalır. Yəni ki, düzgün bir şey deyil. Amma göstəriş varsa, yəni ziyan deyil, müsbət daha müsbət, həm görüntü baxımından, həm də rahatlıq baxımından. Kim dişini rəngində diş istəyir, kim dişini formasını dəyişmək istəyir, anatomiyasını dəyişmək istəyir, gülüşünü dəyişmək istəyir. Bu hal-hazırda bu şəkil vinirdir yoxsa kompozit vinirdir? Keramik vinirlərdir. Keramik vinirlərdir. Bu artıq 12 yaşdan yuxarı, üst uşaqların təqiq olur. Böyük adamlara eləyirik biz bunları. Digər fotolarımız varsa elə nümayiş etdirək, bəs burada vəziyyət. Burada dediyim, uşaqlarda bu tetrasiklin dişlərdir, antibiotikin fəsadıdır, yəni ki, valideyn qəbul eləyib hamilə vaxtında və ona görə dişlər belə bir
zədələnmiş vəziyyətə çıxıb. Burada sıf estetikdir. Sıf estetik bərpadır. Amma baxın, görüntü nə qədər gözəl olur. Çox dəyişir. Görsəz formasını dəyişməmiş, heç nəyini dəyişməmiş. Burada da adi pasiyentimizdir ki, sırf rəngini dəyişmək istəyib. Burada da forma dəyişimi olmayıb. Cüzi bir görürsüz, ikinci dişi biraz böyrə baxır. Biz onu biraz içəri salmışıq ki, düzgün dizayna uyğun olsun. Üz quruluşuna düzgün qaydada olsun. Burada çox gec vaxtında müalicə olunmuş dişin içindən rəngi dəyişilməsidir. Və onun, diş sanki dağılıb həm də elə bir ortası. Bəli, ortasında bu kompozit dediyimiz material plomba var və o plombanı düzgün qaydada qoyulmadığı üçün biz onu dəyişdik və üstündən vinirlə bağladıq dişləri. Çox gözəl bir nəticədir. Doktorumuz hər gün elə işlər görür. Mən onun o studiyasında olmuşam. Yəni, orada hər yaşda uşaqlar, 18 yaşına təbii ki, uşaqlar müraciət edirlər. Və inanın, orada necə dayanmadan çalışır, böyük bir komandası var. Və söyleyeyim ki, hal-hazırda studiyamızın qonağı həkim stomatoloq doktor Naylan Əliyevadır. Doktorumuzla əlaqə saxlamaq istəyənlər 234-46-66 ekranlarınızda da görürsünüz. Mən də söyləyirəm 055-949-08-84 nömrəsi ilə əlaqə saxlaya bilərlər. İcazənizlə mən oxuyum bir iki dənə sual. 7709 abunəçi yazır. Salam, hər vaxtınız xeyir, Günay xanım. Doktorumuzu da salamlayıram. Uşağımızın 4 yaşı olacaq bu ay. Artıq 4 dişində qaralar var, ağrı verir. Onu həkim nə məsləhət görər? Çəkilməlidir. Sualım oxunacaqmı canlıda, verilişdə? Yəni, bəli, oxundu artıq. Qətiyyən çəkmək olmaz. 4 yaşı təzə olacaqsa, bir şey demək istəyirəm ki, təsvir edin ki, birinci diş 6-7 yaş arası dəyişməlidir və axırıncı diş 12 yaşına qədər ağız boşluğunda qalmalıdır. Çox güman ki, arxadakı dişlər ağrır, ya da ki, qabaqdakı dişlərdirsə, danışığında problemləri ola bilər uşağın. Ona görə mütləq və mütləq uşaq, yəni çox belə böyük əziyyətə keçməmişkən müalicə eləmək lazımdır. Çünki diş ağrısı dözüləsi bir şey deyil. Yəni, uşaqlar dözmür ona. Naylan xanım, bir abunəçimiz də yazıb, istəyirəm hamısının sualını çatdırım. 8308 nömrəli abunəçi izləyicimiz yazıb. Salam, Günay xanım, oğlumun 13 yaşı var. Ağzına ildə bir neçə dəfə stomatit çıxır. Bunun müalicəsini stomatoloq etməlidir mi? Stomatoloq pediatrdan birlikdə edir bunu. Çünki birinci immunitetə baxmaq lazımdır ki, nəyə görə bu tez-tez ağız boşluğunda bizdə görsənir və biz belə deyək sizə, stomatoloji cəhətdən yerli, sadəcə simptomatik müalicə edə bilirik. Yəni ki, bunun səbəbi orqanizmdən gəlir və ona görə komanda şəklində işləməyə məsləhət görərdim. Və belə bir sual var, 41-26 nömrəli sonu yəni olan abunəçidən. Salam, Günay xanım, gününüz uğurlu olsun, sizin də gününüz uğurlu olsun. Mənim sualım Naylan xanımadır, oğlumun 16 yaşı var. Breket bu yaşda olsa dişlərindəki əyrilik düzələ bilərmi? Əlbəttə. Sırf bu yaşda olunmalıdır ki, gələcəkdə ağırlaşır situasiyamız və müalicə eləyə bilmirik. Doktor, mən sizə təşəkkür eləyirəm. Çox sağ olun ki, çatdırıb o sualları da cavabladınız. Düzdür, suallar çoxdur. Söz verirəm. Gələn dəfə hamısını çatdıracağım. Bir daha söyləyim ki, Azərbaycan Peşəkar Ortodontlar Cəmiyyətinin, eyni zamanda EFA Study Club-un uşaq stomatologiya segmentinin baş lektoru doktor Naylan Əliyeva uşaq həkim stomatoloq idi studiyamızın qonağı. Doktorla əlaqə saxlamaq istəyənlər 070-234-46-66 055-949-08-84 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Bugün efirimiz çox maraqlı oldu. Mən də ürəyimə belə yağ kimi yayıldı. Sonda təşəkkürlərim olacaq sayənizdə, əziz izləyicilər. Ax çiçəyimə və saç düzümü və makyajıma görə isə Eliana Beauty Home, Eliana xanıma təşəkkürlər. Sabah da 12.30-da canlı-canlı qarşınızda olacaq. Nə suallar sizi narahat edirsə, qaynar xəttimizə yaza bilərsiniz. Elə sabah sizin suallara cavablarla başlayacaq. Sağ olun. Sağlam gün, ay.